Dövlət Təhlükəsizliyi Xidmətinin Neftçala rayonunda sorğuladığı vəzifəli şəxslər arasında Neftçala rayon icra hakimiyyəti başçısının müavini, İctimai Siyasi və Humanitar Məsələlər Şöbəsinin müdiri Sadıqova Gültəkin Zakir qızı da var. Gültəkin Sadıqova həm də Yeni Azərbaycan Partiyasının Neftçala rayon təşkilatı Qadınlar Şurasının sədri olub. O, 9 fevral 2020-ci ildə Milli Məclisə keçirəcək növbədən kənar seçkidə iştirak edib. Onun namizədliyi Yeni Azərbaycan Partiyası tərəfindən irəli sürüldü. Gültəkin Sadıqova 61 saylı Neftçala seçki dairəsindən lider namizəd olan xalq şairi Sabir Rüstəmxanovun rəqibi olub. Sinər yazmazdı. Bunlar sinər yazmazsa nələri qeyd edir burada? Yəni, həmin o məktəb direktorları bizə verdiyi şeydir, mən özüm qeyd eləmişəm. Tamam, tamam, işləmələr.